Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Sizlərə Xırdalanda Heydər Əliyev prospektində Bakı elektrik sürət qatarının tam piyada məsafəsində sizlərə iki otağa düzəlmə belə bir gözəl evroremont mənzil sizlərə çəkib təqdim edirəm. Təqdimatımızı başladım evimizin qonaq otaq hissəsində. Evimizin gözəl belə bir geniş qonaq otağımız var və qonaq otağından başda mətbəximizdə keçid mövcuddur. Belə bir şəbəkə qapı ilə yığılma mətbəximizə keçidimiz var. Mətbəx mebelimizdə yığılıb hamısı hazır vəziyyətdə, tam təchizatlıdır. Döşəməsi metlaqdır, metlaq olan hissələr isti döşəmədir. Və belə bir gözəl TV stand yerimiz qurulubdur, TV altlığı mebellər. Bura evimizin dəhliz hissəsidir. Evimizə işıqlandırma yüksək səviyyədədir. Dəyərli izləyicilər, solda belə bir dekor işıqlandırma görə bilərsiniz. Və burada yerləşir evimizin yataq otağımız. Gördüyünüz kimi yataq otağında pəncərəsi var. Buradan və keçid alıq evimizin sanuzelinə. Bütün aksesuarlar quraşdırılıb, tam təchizatlı. Ümumi sahəsi 55 kvadrat metrdir. Mənzilimizdə tam bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Sənəd kupçada çıxarışımız var. Qiymət 108 min manat. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Bu günə bu qədər, sağ olun, salamat qalın.